Salam hörmətli Bey Media kanalının izləyiciləri. Bugün sizə İspanya haqqında məlumat verəcəm. Həyat dolu İspanya. İspanya haqqında maraqlı hər şey. İspanya parlaq yay günəşinin, ekstravagant mədəniyyətin, musiqinin, rəqsin və əvəzedilməz mətbəxin vətənidir. Bu ölkə bir çox tanınmış rəssamların, musiqiçilərin, aktyorların, yazıçıların vətənidir. İspaniyaya minlərlə kitablar, mahnılar, filmlər, şeirlər, musiqilər həsr olunmuşdur. İspaniya həmçinin turizm üzrə lider ölkələr siyahısındadır. Ölkə haqqında maraqlı faktlar. İspan dili dünyada ən məşhur dillərdən biri sayılır. 21 ölkə bu dildə danışır. İspaniyada 296 illik restoran fəaliyyət göstərir. Casa Botín adlı restoran 1725-ci ildə tikilmişdir. İspanya dünyada şərab istehsalı üzrə 3-cü ölkədir. 1-ci və 2-ci ölkə Fransa və İtaliyadır. İspan mentaliteti. İspaniyanın milli şüarı həyat əziyyət üçün yox, həzz almaq üçün verilibdir. İspaniyalılar çox nadir hallarda sabahki günü fikirləşərlər. Əsasən indiki vaxtlardan zövq almağa çalışırlar. İspan xalqı yemək mövzusunda çox həssasdırlar. Həyatı yeməksiz təsəvvür edə bilmirlər. İspanlar çox zaman heç bir kompleksdən əziyyət çəkmirlər və emosiyalarını gizlətməyə çalışmırlar. Hörmətli Bey Media izləyiciləri, növbəti bir videomuzun sonuna gəldik və hansısa ölkə haqqında maraqlı video çəkməyimizi istəyirsinizsə, şərh bölməsində qeyd edin. Videolarımızı bəyənib kanalımıza abunə olmağı unutmayın.